Şəkidə əvvəllər taekvando məktəbi olsa da 4 il öncə bu idman növündə kadr çatışmazlığı səbəbiylə məktəb fəaliyyətini dayandırmışdı. Amma ötən ildən etibarən olimp idman növlərindən sayılan taekvando döyüş növü üzrə məşqlərə start verilib. Bir il olmasına baxmayaraq gənclərin böyük marağını müşahidə etmək olar. Geridə qoyduğumuz ildə idmançılar bir neçə respublika səviyyəli yarışlarda iştirak etməklə yanaşı bir sıra uğurlara da imza atıb. Gənc döyüşçülər arasında respublika üçüncüsü də var. Qarşıda isə taekvandoçuları ölkə çempionatı gözləyir. İnşallah böyüklərdə 8 nəfər olasıdır, gənclərimizdə də 2 nəfərdir. Yəni bu bir il müddətində yaxşı nəticə deməkdir. Yəni yarışda 100% iştirak hüququ qazanmışıq böyüklərdə. İnşallah medalla qayıdarıq. Bütün gənclərimizi taekvondo idman növü ilə məşğul olmağa dəvət edirik. Yəni taekvondo olimpiyat idman növü olduğuna görə pulsuz məşqlər keçirilir. Dekabrın 23-dən 28-nə də davam edəcək turnirdə ilk 3 yeri tutan idmançılar milli komandanın heyətinə cəlb olunacaq. Anar Nağıyev, Seymur Yusifov, Şəki.